Nə yemisən, nə içmisən, necə dolanmısan? Nəyin var, nəyin yox? Heç bir şey maraqlamır. Belə-belə də başımızı girəliyikdir. Ölümümüzü gözdür ki, nə vaq öləyik, canımız qalsın. Ramana qəsəbəsinin mərkəzi küçəsində yaşayan sakinlər kommunal problemlərdən şikayətlənir. Onlar deyir ki, 5 aydan çoxdur suları gəlmir. Bu səbəbdən içməli suyu pulla alırlar. Müharibədən təzə çıxmış vəziyyətdəyik. Hər cür şeyi biz də insan kimi başa düşürük. Biz Azərbaycanlı kimi başa düşürük. Amma bugünkü gündə yayın bu 45 dərəcə istisində suyun olmamağı bizim kimi sakinləri çox bərbad bir vəziyyətə qoyub. Biz demirik bizə daimi versinlər. Günüz versinlər. 4 saatdan bir versinlər. 2 saatdan bir versinlər. Amma lijbi versinlər. Bir də bu 45 dərəcə, 50 dərəcə altında həftədə bir dəfə gecə saat 4-də su vermək bu heç bir qanunda yoxdur. Bu nə deməkdir? Necə edirsiniz? İndi pulla alırsınızmı? Su ilə, pulla alırıq. Əlbəttə ki, pulla alırıq. Maşının biri 30 manatdır. Ay, mən də işləmirəm. Evimdə bir yetimim var. Evdə bir kişi yox. Mən nə ilə alım onu? Hardan alım onu? Bu ana xəttdən gələndir, xanım. Gördünüzmü? Açıqdır. Bu da onun şlangın. Aha. Var mı su? Yoxdur. Ana xəttdən. Daha bu heç nə bax, heç nə səhət olmuyor bura. Hər gün zəng eləyirəm. Gündə 5 dəfə zəng eləyirəm. 5 dəfə. Azər su deyir, ona göndərir. O deyir ona. Yoxdur su. Bu 10 gündə bir dəfə su gəlir. Heç nə susuz iş olar. O mənzərə deyə mikrobdur. Antisantar. Sakinlər həmçinin kanalizasiya və qəsəbənin yollarından şikayət edir. Bax orada, bax bu durma var ha. Doğrudur. Baba. Bu bu adamın şambosu. Bak şambodur. Bu da bu durbanı koyuptu. Bu durbanı koyuptu. Burada indi nasosuna. Bir evin kızı zibini kanalizasyonu bırakır. Buradan da nasosuna vurur dağdan aşağı. Sağ olsunlar. Sentralını çektiler. İlham Əliyev o boyda pul ayırmıştı. Yalanlar, tamam bak görsen küçülere bak ya. Yok. Kim pul verdi kimin 3000? Sesini çektiler. Kim vermedi? Çekmediler. Bundan İlham'ın hiç haberi var, yoktu. Yazık pul ayırıp, eleyen yoktu. Hamza basıp yeğirler. Ne terör, bak gede bu kişi ben 3 yıl torpağımın altında yatıp muharebede iştirak eleyende yakşıydı. İndi demel biz bir şey istiyende pis değil. Ne suyumuz var, dönmel, ne sentralın ışığı var, hiç neyde yok. Normal bir sistem olsa üstünde balaca problem, belə deyək də. İndiki vəziyyətdə ama balaca problem deyil. Çünkü sistematik problemler var. Yani sistematik problemler, keçen dəfə danışmıştım, bələdiyyəçilik sisteminin olmamasıdır. Mesela daha edir ki, İlhamın xəbəri yok. İlham şəffaf seçimler aparsın, xəbəri olsun. Yani necə deyək, şəffaf bələdiyyə seçilsə burada, insanlar bilsə ki, yani insanlardan asılıdır. Bələdiyyələr. Yəni səhərsi gün gəlib səs istəyəcək bizdən. Ona görə gəlib işləyərlər. Ona görə ilhama ehtiyacımız olmaz bizim. Mehribana ehtiyacımız olmaz. Bu tökmüş ki, bu uşaqlar məktəbə gedir. Nə bilim, işə gecə gedirlər. Bu, bura gölməçi idi. Batdaq idi bütün. Gölməçi idi. O tökmüş ki, ayağımız təmiz qalsın. Maşın keçə bilmirdi buradan. Yallah canını sağ eləsin bu qonşu. Bir maşın yarım tökdürdü ki, evin qabağı heç olmasa yaxşı olsun. Başqa imkanımız yoxdur ki, bütün yolları eləyək. Hamısı töküb o kanalizasiyasını. Heç olmasa o yoldan bir dənə xətt versinlər, o yoldan bir yuxarı, cəmaat gəlsin, ötümünü pulunu qoşarsın. Su problemi ilə bağlı Azərsu rəsmisi ilə əlaqə saxlamaq cəhdimiz uğursuz oldu. Bu da inkişaf eləyən Azərbaycanda bədbaxtdır. 5000 su yox. Su yoxdur.